Hər vaxtınız xeyirli olsun. Xırdalanda məktəbə yaxın 4 otaqlı, 2 mərtəbəli belə bir həyət evləri satışdadır. Ev tam təmirli vəziyyətdədir. Sənədlər tam qaydasındadır. Bura evin həyətidir. Qazı suyu işığı hər biri çəkilib. Kommunal xəttlər, sayğaclar qoyulubdur. İsitmə sistemi kombi sistemidir, zirzəmisi var. Kombi aparatının yeri hazır vəziyyətdə saxlanılıb. Ev kürsülüdür göründüyü kimi. Bir daha göstərim, bax belə bir həyəti qalıb. Evə daxil olduqda ikinci mərtəbə qalxmaq üçün pilləkəni və pilləkənin altında da belə bir qardırob da yerləşdirilib və bu sol tərəfdə bax belə bir geniş zal otağı var ki, burada da əşyaları rahatlıqla yerləşdirmək olar. Kombi sistemi hər bir otağa çəkilibdir. Kondisioner üçün işıq xətti çəkilib. Bax, belə bir genişlikdə zal otağı. Burada mətbəxi, mətbəx də kifayət qədər genişdir. Evin qarşısı göründüyü kimi kəsilməyib, yan tərəfi pəncərənin qarşısı açıqdır. Mətbəx mebeli üçün yeri hazır vəziyyətdə saxlanılıb və burada da birinci mərtəbədə yerləşən hamam otağı ki, mətbəx kafellidir. Burada da bir boşluq var ki, buradan da gələcəkdə istifadə etmək olar. Qardırob da pilləkən altında və oradan da istifadə etmək mümkündür. İkinci mərtəbəyə qalxdıqda ikinci mərtəbədə 3 yataq otağı yerləşir. Bura bir yataq otağı. Otaqlar genişdir, işıqlıdır. Gün işığı hər bir otağa düşür. Bura ikinci bir yataq otağı və buradan da balkona da çıxışı var. Burası isə üçüncü bir yataq otağı və qeyd etdiyim kimi sənədlər tam qaydasında, evin də torpağın da sənədi var. Notarial qaydada alqı-satqıya gediləcək. İpoteka ilə də bu evi asanlıqla əldə etmək olar. Burası ikinci mərtəbədə yerləşən hamam otağı, mətbəx kafelir. Satışda bir neçə bu variantda, yəni bu 4 otaqlı evlərdən bir neçəsi var ki, belə bir neçə variantda qeyd etdiyim kimi evlər var ki, qiymətlər də dəyişilir. Yəni 80, 85 min və 90 min arasında dəyişilir qiymətlər.